20 il müddətli azadlıqdan məhrum cəzası təyin edilib. Bakıda saxlanan iki Ermənistan vətəndaşı 20 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan məhkəməsi onları 1990-cı illərdə Qarabağ müharibəsində azərbaycanlı əsirləri işgəncə verməkdə günahkar sayır. Avqustun 2-sində elan edilən qərarla Ludvik Mikritiçyan və Alyosha Xosrovyan cəzalarının 10 ilini həbsxanada qalan 10 ilini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcəklər. Ludvik Mikritiçyan və Alyosha Xosrovyan ötən ilin oktyabrında saxlanıblar. Avropa İnsan Hakları Məhkəməsində erməni əsirlərinin nümayəndəsi olan Siranuş Sakyan Azadlıq Radiosuna bildirib ki, o Azərbaycan məhkəmələrinin qərarlarını etibarlı saymır. Biz Azərbaycan məhkəməsinin qərarsız araşdırdığına inanmırıq. Bu məhkəmə daha çox siyasi proseslərin bir parçasıdır. Müharibə məhbuslarının lazımi müdafiə ilə təmin olunmalarına da inanmırıq. Bizim sübutlarımız var ki, dindirilmə prosesi də işgəncə altında keçib. Ermənistan vətəndaşlarına Bakıda işgəncə verilməsi barədə iddialar bundan əvvəl də erməni mənbələrində səsləndirilib. Amma Bakıda rəsmilər və hakimiyyət tərəfdarları bir qayda olaraq belə iddiaları rədd edirlər.